Deniz otu. Bakıda laqopet uşaqla kobud davranıb. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Belə ki, Aysel Nəbiyeva adlı laqopet nitq məhdudiyyətli uşağa qışqıraraq topları qabdan boşaldıb. Tez topları yığ və mənə gətir. Bugün sən mənim səbrimi sınadın və səsindən başım ağrıdı. Daha sonra o, gördün ki, adama necə tabi edirlər sözlərini işlədib. Laqopet Aysel Nəbiyeva Oxaza açıqlamasında bildirib ki, görüntülər yarımçıq yayılıb. Bu videonu mənim ailə əmlə prinsipi olan xanım pul qarşılığında yayıb. Uşağın ailəsi bu barədə şikayətçi deyil, sadəcə narahatlıqları videonun yayılmasıdır. Uşağa qətiyyən şiddət göstərilməyib. Əgər belə bir şey olsaydı, çoxdan haqqımda araşdırma aparılırdı. Atılan şər böhdandı. Biləsuvar rayonunda qida zəhərlənməsi ölümə səbəb olub. Hadisə rayonun Təzəkənd kəndində baş verib. Belə ki, 2015-ci il təvəllüdlü Məmmədli Telli xanım anarqızı ağır vəziyyətdə zəhərlənmə diaqnozu ilə Biləsuvar rayon mərkəzi xəstəxanasına çatdırılıb. Göstərilən bütün həkim yardımlarına baxmayaraq onu həyatda saxlamaq mümkün olmayıb. Uşağın ölümünə ev şəraitində hazırlanan kələm şorbasının yaratdığı zəhərlənmənin səbəb olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.